prokuroru da işini ləngidir. Novella Süleymanovanı müdafiə edirlər, cinayətkar müdafiə edirlər. Və buna baxmayaraq, Nizamiran İcra Hakimiyyəti cinayətkar olan Əhmədov Rəşad, Novella Süleymanova, Pərvanə Əhmədovları müdafiə edirlər. Yəni, bu açıq aydın. Əsasən, Ramsin Abdullayev. Bakı şəhəri Naxçıvanski küçəsi 39 ünvanda yaşayan Elvin İbadov, qonşuları Rəşad Əhmədov və Pərvanə Əhmədovanın binalarının ön və arxa hissəsində qeyri-qanuni tikinti aparmalarından şikayətçidir. Elvin İbadovun sözlərinə görə adı çəkilən qonşuları uzun müddətdir ki, gah binanın arxa hissəsində, gah da ön hissəsində tikinti ilə məşğuldurlar. Bu barədə dəfələrlə etiraz etsə də qonşular işlərinə davam ediblər. Keçən ilin sonlarında isə Rəşad Əhmədov və qaynanası evin ön tərəfini qazaraq dükan tikintisinə başlayıblar. O tikinti üçün sənədin olub-olmadığını soruşsa da, Rəşad ona heç bir sənəd təqdim etməyib. Şikayətçinin dediyinə görə, tikinti sahibləri ona icra hakimiyyətinə 20.000 manat pul verdiklərini və yuxarı dairələrdə qohumlarının olduğunu söyləyiblər. Qonşular arasında davam edən çəkişmə hətta Elvin İbadovun xəsarət alması ilə də nəticələnib. Belə ki, onun sözlərinə görə, Rəşad Əhmədovun qaynanası Novella Süleymanova onu qəfildən bellə vuraraq sağ ayağını sındırıb və o 26 gün Daxili İşlər Nazirliyinin hospitalında yatıb. Deməli, qeyri-qanuni tikinti ilə bağlı problem yarandı. Aşağıdakı qonşu Əhmədov Rəşad və Əhmədova Pərvanə arxa hissədən bayaqları sizə göstərdim oranı. Oranın qeyri-qanuni artırma eləmişdilər. Biz onun sökülməsi ilə bağlı, yəni bizə çox yəni o göz qabağındadır ki, oğrunun girməsidir, həşəratların evə daxil olmasıdır, sonra şovulların, eyni zamanda da yuxarıda nə qədər zibli varsa yığılır həmən artırmanın üstünə, bizim üçün ciddi problem yaradırdı. Buna baxmayaraq, bu azmış kimi bir də gördük ki, mən 2015-ci ildə işdən qayıdanda gördüm ki, Əhməd Rəşad qabaq hissəni, arxa röy artırıb qutarandan sonra qabaq hissəni röy başlamışdı qazmağa, dəfələrlə müraciət elədi, bir dəfə dolduruldu ora, bir dəfə dolduruldu. Və buna baxmayaraq, bu il 2016-cı, yəni keçən il, 2016-cı ilin dekabrın 31-də mən işdə olmuşdum. Əhmədov Rəşad və qaynası Süleymanova Novella gəlmişdilər, qabaq hissəni qazmışdılar və o dayandırılmışdı. Dayandırılmışdı, ayın 31-i isə mən səhər evdən çıxıb dükana gedəndə gördüm ki, ekskavator gəliblər, yəni başqa bir qüvvələr də gəlib ora yığılıblar ki, polis əməkdaşı da gəliblər ki, bunların tikintisi qanundur, amma halbuki heç bir sənədləri yoxdur tikinti ilə bağlı və heç bir qanunda da elə bir tikiliyə icazə yoxdur. Yəni artırma. Tikilər, dükan tikirlər, bəli, aşağıdan dükan tikmək istəyirlər. Sənəd tələb elədi, mənə sənəd göstərmədilər. Mən bildirdim ki, ictimai borcumu yerinə yetirirəm, bina sökülür. Yəni ki, bu ola bilməz, bu boyda texnikalar oranı qazsın, binaya ziyan vursun. Onlar mənə bir əsasən də Novella Süleymanova və Əhmədov Rəşad, bir də Pərvanə Süleymanova. Evin sakinləri, amma Novella Süleymanova o evdə yaşamır. O evdə yaşamır, Rəşad Əhmədovun qaynanasıdır. Və bildirdilər ki, dövlət bizi, sən hələ bizi tanımırsan, biz Naxçıvanlıyıq, bax başınıza nə oynayacaq, xoşunuza gəlmirsə evinizi satın, çıxın, gedin, biz beləyik, biz icra ilə danışmışıq, 20.000 manat icraya pul vermiş, yəni onların şifahi dediyi sözləri deyirəm. Sən bizə müdaxilə eləyə bilməzsən, bizim arxamızda Ramsin Abdullayev durur, bizim arxamızda Arif Qasımov durur, yəni icra başçısı durur, yəni bizə, mən də bildirdim ki, o heç vaxt yəni bu dərəcədə qanunsuz şeyə icra başçısı qol qoymaz. Mən bloka girəndə o şey qoymadım ki, qazılsın. Bloka girəndə, blokda mən Rəşad Əhmədovla mübahisə eləyəndə ki, yəni sənədin yoxdur, sən bunu qazanmıyorsan, Novella Süleymanova qəfətən məni lapatifəyindən vurdu, yəni gözlənilməyən şəkildə. Ayağım, bəli, ayağımdan, sağ ayağımdan vurdu. Skoru gəldi, məni apardılar. Mən 26 gün Daxili İşlər Nazirliyinin hospitalında yatdım, bir dəfə əməliyyat keçirmiş. Amma buna baxmayaraq ki, Nizamiran İcra Hakimiyyəti, hətta Bakıça İcra Hakimiyyətindən sənəd də gəlib ki, ora doldurulsun, söhdülsün, əvvəlki vəziyyətinə qayıtsın. Nizamiran İcra Hakimiyyəti buna məhəl qoymur. Sonda qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hər zaman hazırıq.